Bu gələndən də dirəkdir ki, işıq yanacaq. Mənim cəmaatım. Gördə qədər Rasim müəllimin İsrailini. Saat gördə qədər Rasim müəllim də olacaq. 8 il Rasim müəllim də olacaq. Mən də olacağam. Neçə illi bazarda yanmır. Neçə illi bu il rubliydi. Yanmırdı bazar. Siz də yəni bu çöldə bazar. Mən bu bazarda böyümüşəm. Mən 13 yaşımdan bu bazardayam. İki dəfə köylü bazar yandı. Rasimin vaxtı. Gəldi bura niyə abad? Bu bazarı dikisi yandırdı. Biz dedik qardaş, siz rəhbəriyyət deyin. Bu Rasim müəllim o bazara yandırır. Bunu işləndir, xalq işləndir qardaş. Biz Rasim müəllim belə olur da. Köylü bazarda başımıza gələn. Bu adam terörist. Biz tam ki cəmiyyətim kimi dövlətin, xalqın cəmiyyətidir. Rasim verməyəcək, Rasim maşına bəzi qoçub da yandıracaq. Bu qədər xalqın nə təmalının ki yandıracaq. Həmən nədən qorxmadım. Mən qalan 30 yaşı var, mən özləm. Yəndə baş yerini qoymuşam, var Rasim yandıracaq. Ha bu haqqa dələtdən qalın, Allah da xalq edir. Qardaş, bu xalq sizə pul verməyib, daha acaraza. Gəsin cəmi oldu problem. O göydəki alıq. Yaxşı. Saat 4-də görüşək də yığışaq. Yığışaq. Yox, bir ay olsun, bu cəmi oldu. Mən heç ərədə getmirəm. Sağ olun. İtirəcək işləyimiz yox, biz yandırmışıq, bizə kömək lazımdır. Eləmirsiniz ki, biz prezident orta yapaq. Hara deyirsiniz, gedək, qədər. Biz mən olmuşuq. Gözlə də deyir 4-də. Saat 4-də yığışaq. Hələ siz deyəni biz İsrailini kitab ödəyəcək. Problem çıxmamışdır ki. İndi biz bu xalq sizə xayiş edir. Bu xalqda problem yoxdur. Biz sizə deyirik ki, sizə deyirik. Bu zaman sizə xayiş edir. Beşən dalıq çıxdı. Mən ölməyə razıyam. Ömür üstümə ona razıyam. Bunu da kim təyin edir bu Rasim müəllimi burada xayiş edir. Gəlsin indi bu cəmatı çörəyir. Cəmatı vermişik. Üzdə 5 balıq. Orası, orası. Şad! Niklas bir olan hissə, qardaş, mənim səlahiyyətim olan hissə deyil. Rasim müəllim baxır, ora adam da yoxdur. O adam bir işləmir. Bu cəmiyyət Rasim müəllimi tanıyır. Mən deyirəm, mən öz hissəmə nəzarət elədim hissəyə. Özüm qatıyım. Pulları ödəməyəm. Saat 4-də söz vermişəm sizə, görüşəcəyik. Yenə görüşəcəyik. Görüşüb çalışacaq ki, buyurun, prosesdə bu problem. Tanımasam da o qabaq. Bunu siz nə gedirsiniz? Yani o koydu bir tane. Bu dövlete karşı.